Şəmkirdə yeniyetməni ildırım vuraraq öldürüb. 2008-ci il təvəllüdlü Qarayev İlham Elmaroğlu otlaq sahədə heyvan otaran zaman ildırım vurub. Nəticədə o hadisə yerində ölüb. O Şəmkir rayon Sarıtapa kənd orta məktəbinin 9-cu sinifini bitirib. Faktla bağlı araşdırma aparılır. Balakən rayonunda sinif otağına ildırım düşüb. Hadisə Balakən şəhər 1 nömrəli orta məktəbdə baş verib. Həmin məktəbin sinif otağına düşən ildırım nəticəsində stol, stullar və digər əşyalar yanıb. Yanğın digər otaqlara keçməyib.